ölü ruhuna yaza bilmərik və ölülərin düşüncəsini nəzərə alaraq yaza bilmərik. Ölülərə saygı öz yerində. Amma, az önce dediniz, Məhəmməd Hadiyə ithaf elədiniz roman. Ədəbiyyat kimdən yazırsan yaz, o millətin gələcəyinə xitabdır. Yəni, hətta keçmişi yazırsan, yenə gələcəyi nəzərdə tutursan, gələcək üçün yazırsan. Keçmişin səhvini yazırsansa, bu səhv təkrar olunmasın arzusu ilə yazırsan. Keçmişin qəhrəmanlığını yazırsansa, bu qəhrəmanlıq təkrar olunsun arzusu ilə yazırsan. Ona görə də, yəni, keçmişlə gələcək əslində bir bütünün parçalarıdır. Keçmişə baxıb gələcək üçün gələcəyə bir yol seçirsən, ibrət alırsan. Bu mənimdə keçmişi tamam qoparıb atmaq da olmaz. Və bizim bir millət olaraq ən, belə deyək ki, hamımızın rahat edən cəhətlərimizdən biri budur ki, biz unutqanıq. Keçmişi bəzən, yəni keçmişdən kifayət qədər dərs ala bilmirik. Biganəlik var, nə bilim. Unuduruq, yəni öz yaxın ətrafımızın belə, öz nəslimizin belə yaxın keçmişini bəzən unuduruq. Qınaqlar var. Bax, elə siz dəyərli ziyalarımızla birlikə biz çox vaxt elə efiri bu mövzularla bağlı bölüşürük. Amma həlli yolu nədə görürsünüz, Sabir müəllim? Həlli yolu, məncə Azərbaycanda bunu şeylə, sözlə olmaz. Amma ailədə uşaq tərbiyəsi sistem olaraq, ailə deyil, uşaq baxçası da var. Uşaq baxçasından başlayaraq, tərbiyə tamam yeni bir sistem üzrə qurulmalıdır. Yəni, ailədən tutmuş, təhsil ocağından tutmuş. Yeni sistem üzrə qurulmalıdır. Evdə oturduğumuz, baxdığımız efirlərə qədər. Yəni, dörd bir yanımız, siz dediyiniz... Kimsə deyir ki, mənim uşağım bir yaşı var, nə vaxtdan tərbiyə başlamalıyım, deyir, bir yaş, bir il gecikmişsən. Uşaq anadan olandan onun tərbiyəsi başlayır. Bizim təhsil sistemimiz uşaq baxçasından başlamış, məktəblər, dəstələr, Rus təhsil sisteminin davamıdır hələ. Və ondan çox şeylər dəyişilib, milli ədəbiyyat, milli kitablar yazılıb. Amma çox şeylər də tam da dəyişilə bilməyib. Məsələn, mən bilmirəm, uşaqlara uşaq baxçasında nələr öyrədilir, hansı musiqi, hansı şey filan. Bəzən bu məsələdə ciddi yanlışlıqlar olur. Mən ədəbiyyat dəstliklərində elə şeir nümunələri görürəm ki, nə müəllifini tanıyıram, nə şeir şeirdir. Əlifba kitabından başlayaraq bədii nümunə verilən şeir və hekayələr bu uşaqların ən yüksək səviyyədə zövqünü dil və düşüncə tərzini müəyyənləşdirməlidir. Amma eyni zamanda bütün bu nümunələr həm də onun içində bir vətən eşqini, həm də onun içində bir insanlıq eşqini gücləndirməlidir. Orta məktəb dərsliklərində nə yazıb ki? Vətən deyəndə, vətənpərvərlik deyəndə Azərbaycanı dünyaya qarşı qoymuram, biz bu dünyanın içindəyik. Amma dünyanın içində biz öz evimizdəyik. Bu, böyük bir şəhər içində də sən dörd divarın arasında girməyənə qədər rahatlıq tapa bilmirsən. Sən bu dünyanın içində vətəninin dörd divarın arasında böyüməlisən, orada yaşamalısan. Hər şey oradadır, rahatlıq da oradadır. Oradan çıx dünyanın küçələrində avara olarsan. Və o vətən evi bəzədilməlidir öz əlimizin əşyaları ilə, öz zövqümüzlə, öz xalçalarımızla, öz məişət əşyalarımızla. Onda uşaq da orada görər ki, sən hansı xalqın övladısan və o xalqa saygı duyar. Və o zaman belə ruhdan söhbət gedərlər. Bu şəkildə və əxlaq, insanlıq, ondan sonra ədalət hissi və bütün sevgilər, bayaq haqqında danışdığımız bütün sevgilər evdən, ocaqdan başlamalıdır. Uşağa özünü sevdirirsən, ailəni, keçmişini, qonşunu sevdirirsən, kəndini sevdirirsən, o təbiəti sevdirirsən, vətəni sevdirirsən. Onlar sevdirməsən, o uşaq dünyanı da sevməz. Onlar vampir. Təəssüf ki, biz bu məsələlərlə o qədər də ciddi məşğul olmuruq. Mən hesab edirəm ki, təhsil sistemimizdə də ən balacadan, ən aşağı yaşdan, ən yuxarı yaşa qədər və ailələrimiz də ədə bu məsələlərlə çox ciddi məşğul olmalıdır. Bəzən adlı saydığımız bir şey sonradan faciəmizə çevrilə bilir. Bu da həqiqətdir. Çox sağ olun bu dəyərli söhbətlərə görə, bu fikirlərə görə. Həm Sabir müəllim, siz, Ağdaş müəllim, siz, deyirəm, bəlkə bir sonluğu sizin dəyərli poeziya nümunələrinizlə buraq və gələn görüşə qədər deyək də olar. Nə olar? Sözünüzün ürəyin görək. Valla bilmirəm, bugün üçün mən şeir seçməmişdim. Ona görə kitabı açıram. Biz söhbətlərimizi də planlı şəkildə qurmamışdıq. Nə çıxır qabağıma?
onu söz sözü çəkdi, ürəyimizi boşaltdıq müəyyən qədər. Hə? Adam istəyir ki, hər şey təzdən başlayır. Hərdən elə isəyir. Ardaş mənim, nəsə düşüncələrdir? Bəli. Fikirlisiz deyəsən. Yo, ümumiyyətlə, şeyi gözləyirəm. Adam istəyir ki, həyat bir də təzdən elə içində bir duyğu olur ki, hər şey təzədən başlayır və bir çox səhvlər də olmayar, bir çox əziyyətlər də görməyəsən. Hətta sevgi dediyin haqqında da bəzən belə düşünürsən. Yenidən doğulasan bir eşqin budağından, yenidən alışasan bir evin çırağından, kəlmələr təzə-təzə cücərə dodağından, mən də hələ yol gələm. Yenicə qoşulasan sinifdəki qızlara, yenicə boylanasan göz çəkən ulduzlara, hələ dilin yatmıyor kitabdakı sözlərə, mən də hələ yol gələm. Nə ürəkdə xəyalın, nə dildə ahın ola. Nə ürəkdə xəyalın, nə dildə ahın ola. Nə gül ləçəyə qədər sirrin, günahın ola. Sinəndəki butadan utanan çağın ola. Mən də hələ yol gələm. Güllərin rəngi qaça görəndə yanağını. Arılar çiçəklərlə səhv salat dodağını. Nə sevda tanıyasan, nə qızlar bulağını. Mən də hələ yol gələm. Ömrün tali adına yadlığa daşınmamış. Zərif ruhun ruhsuza rast gəlib aşınmamış. Qanadsızlar əlində qanadların sınmamış. Mən də hələ yol gələm. Sonra günün birində ürəyində coşa qan. Fikrini alt üst edə gözlənilməz burulğan. Dağların arxasında gələ bir kətçi oğlan. Tali bizi çıxara bir küçədə üz-üzə. Nə ilahi təsadüf. Nə qəfləti möcüzə, başımda şimşək çaxa, sular kimi durulam, Allaha şükür eləyib, ilk baxışdan vurulam. Çox sağ olun, Sabir müəllim, minnətdarıq sizə. Həmişə arzuluyuruq ki, tamaşaçılar adından, dinləyicilər adından, oxucular adından fikrimizi və sizin fikrinizi ələməyin müqəddəs ələyiniz olsun. Sözün rəyini həmişə görə biləsiniz. Çox sağ olun, var olun, ağırdaş müəllim. Siz də sağ olun. Yenə də sizin gözəl bu şağraq şən. Səsinizlə bugünkü proqramı yekunlaşdıraq. Amma sizi dinləyən və izləyənlərə bir arzu dilək varsa, gəlin göndərək. Mən hesab eləyirdim ki, əvvəllər çox bu barədə düşünürdüm ki, mənim yazdıqlarımın bir hissəsi ictimai, yəni ruhlu şeirlərdir, yazılardır və zaman keçdikcə o məsələlər həll olunduqdan sonra bu mövzular da köhnələcək. Məsələn, vaxtında yazırdım, Şəhər Səttər Bəruzadə küçəsi haqqında şəhər sovetinə açıq məktub. Bir küçədə nə qədər zavaqzalını olarmış, perevalını olarmış, 30-cu bazarını, niyə ucuz görmüşük bu küçə bazarını, belə-belə şeirlər. Yaxud sizin dediyiniz ələk şeirini yazırdım o vaxt. Dilək, ələk, kimə isə bu kəlmələr dəbdən düşmək görünəcək. Mən bunları özül saydım, zəmin saydım, bacarsaydım vəzifə üçün sino gedən, vətəndən də rüşvət gedən cənabları keçirərdim mən ələşdən. Fikirləşirdim, sovet dövrü gedəcək, bu mövzular da aradan çıxacaq. İndi baxıram, heç nə aradan çıxmır. Görünür, o ictimai problemlər həmişə qalır və qalacaq bundan sonra da yüz illər boyu. Yenə də Bakıda həmin problemlər var, yenə də yad reklamlar var. Yenə də deyək ki, cəmiyyətin durulmasına, sənin dediyin o ələk, nənəmizin ələyinin, ələyi kimi bir möcüzəli ələyi bu cəmiyyəti ələkdən keçirməsinə çox böyük ehtiyac var. Və mən o metroda əlində ələk aparan qadını görəndə bu şeir o vaxt doğulmuşdu. Mikail rəhmətli bunu da tez-tez oxuyurdu. Bu mənada görünür, məhdudiyyət qoymadan insan həmişə öz təbiətini, öz ruhunu yazmalıdır. Mən arzulayardım əslində o cür şeirlər ya barışıq şeiri yazmışam Güney ilə bağlı. Onlar hamısı aradan çıxsın, vətənimizin bütün problemləri həll olunsun və bunlar da həll olunacaq. Amma gərək bundan ötürü də ədəbiyyat, söz öz əbədi vəzifəsini durmadan yerinə yetirsin. Özümə də, qələm dostlarıma da ancaq bunu arzulayıram. Təşəkkür edirik, çox sağ olun. Yəni, ağlın gücün şeytanı yükünə işlətməyək, minnətdarıq. Çox sağ olun, ağırdaş müəllim. Dəyərli musiqçilərimiz var olun. Sizinlə də fitrək gəlin. Sağlıq, gözəllik, bəxtiyarlıq. Buyurun, ağırdaş müəllim, özür istəyirəm.
musiqi ilə deyəcəksiniz ya sözlə bilmirəm. Buyurun. Təbii ki, musiqi ilə deyəcəm. Hı-hı. Onu mən də sizə təşəkkürümü bildirirəm. Xəzər televiziyası ailəsinə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, Sabir müəllimlə yenidən görüşdük bu verilişdə. Siz sağ olun. Vəsilə oldunuz. Çox minnətdaram mən. Bizim üçün çox doğmasız, biləsiniz. Ümumiyyətlə, musiqi ilə sözümüzü desək daha münasib olar. Əlbəttə, buyurun.